Hər il Azərbaycanda onlarla insan ilan və əqrəb sancmasından əziyyət çəkir. Belə halların çoxu insanların ehtiyatsızlığından baş verir. Bu ilki qızmar yay aylarında ilan sancma hadisələrinə daha çox Bakı və ətraf qəsəbələrdə rast gəlinib. Bunu Klinik Tibbi Mərkəzin toksikologiya şöbəsinin müdiri Azər Maqsudov bildirib. O deyib ki, zəhərli əqrəblər Azərbaycanda rast gəlinən ən böyük təhlükə hesab olunur. İlanlar arasında isə ən təhlükəlisi gürzədir. Statistikaya əsasən ötən ilin müvafiq dövrü ilə müqayisədə ilan və əqrəb sancma hadisələrində azalma müşahidə olunur. Xoşbəxtlikdən bu hadisə zərər çəkmiş insanların həyatını da xilas etmək mümkün olub. Keçən il aprel ayından mövsüm başlamışdı. Havalar daha isti keçirdi, daha qızğın keçirdi. Bu il isə havalar sərin keçdiyindən may ayından başlayıb və bu avqust ayında keçirsə, getdikcə müraciətlər azalmalıdır. Azər Maqsudov bildirib ki, ilan və əqrəb sancmasına məruz qalan insana ilk tibbi yardım olaraq ilanın sancdığı nahiyəni yodla təmizləmək lazımdır. İlan zəhərində əsas biz məsləhət görürük ki, heç bir çərtmə, kəsmə, zəhəri sorma bu kimi tədbirlər məsləhət görülmür. Tibbi müəssisəyə xəstə gətirilməlidir və orada həkimin nəzarəti altında zərdə vurulmalıdır. Şöbə müdürü deyib ki, ilan və əqrəb sancmasından daha çox əkin sahələrində çalışanlar ehtiyatlı olmalıdır. Sevinç İskəndərova, Şakir Qurbanov, Fərid Babayev, Azərtac.